Salamlar, hər vaxtınız xeyirli olsun əziz dostlar, mən Elxan Qəniyev. Bugün sizlərlə fotoqrafiya dərslərimizin birinci bölümünə başlayırıq. Ümid varam ki, bu dərslər fotoqrafiyaya yeni başlayanlar üçün böyük bir bələdçi olacaq. Öncələ bunu qeyd etmək istəyirəm ki, fotoqrafiya başlamamışdan öncə bahalı kameralar və lenslər almağa heç bir gərək yoxdur. Öncəliklə öz telefonunuzla çəkilişlər edərək təcrübə toplayıb, həm də hansı janrda çəkəcəyinizə qərar verə bilərsiniz. Hansı janrda çəkəcəyinizi qərar verdikdən sonra artıq sizə hansı avadanlıqların lazım olacağını özünüz daha yaxşı biləcəksiniz. Biz isə bugün sizə fotoqrafiyanın tarixindən danışacağıq. Ümumiyyətlə, fotoqrafiyaya başlamamışdan öncə fotoqrafiyanın tarixini bilmək hər kəsin borcudur. Çünki bu sənətdir və sənətin sənətkarı olmaq üçün də sənətin hər incəliyini öyrənmək gərək. Bildiyiniz kimi, foto işıq, qrafiya isə yazıram. Bəs görəsən, fotoqrafiyada işığın nə önəmi var? Təbii ki, adı üstündə fotoqrafiya, yəni işıqla yazıram. Hansı janrda şəkil çəkirsinizsə çəkin, gördüyümüz obyektlər bizim üçün işıq mənbəyidir. Yəni ki, çəkdiyimiz hər şey işıqdır. Yəni, işıq olmadığı yerdə çəkiliş eləmək təbii ki, mümkün deyil. Bəs onda gəlin gedək fotoqrafiyanın tarixinə. Görək, fotoqrafiyanın tarixi ümumiyyətlə hardan başlayıb? Fotoqrafiyanın tarixinin mənbələrində göstərilir ki, 1822-ci ildə ilk foto Joseph Naves tərəfindən çəkilib. Lakin bu fotonu dövrün texnologiyasında saxlamaq mümkün olmadığına görə, 1826-cı ildə məhz həmin Joseph Naves tərəfindən çəkilmiş pəncərdən Lagrasın mənzərəsini yadda saxlamaq mümkün olur. Bu şəkili Joseph Naves çəkmək üçün düz 8 saat vaxt sərf edir. Bəli, yanlış eşitmədiniz, 8 saat. Bəs görəsən, fotoqrafiya niyə başlayıb, necə başlayıb, ümumiyyətlə fotoqrafiyanın tarixi nədir? Bəs görəsən, kameramız nədir? Bunlarla bağlı bizi təbii ki, maraqlandıran suallar var. Lakin buna baxmayaraq, bu qədim tarixə baxmayaraq, Azərbaycan da fotoqrafiyadan heç də geridə qalmayıb. 1858-1866-cı ildə Xəzər dənizində hidroqrafiya ölçüləri apararkən Xəzər dənizinin ilk fotosu çəkilib. Hətta görün tarixdə nə dövrə qeyb çıxmışıq. Yəni, bu şəkil Xəzər dənizində çəkilmiş Azərbaycanın ilk fotosudur. Aleksandr Uskin tərəfindən hidroqrafiya ölçüləri apararkən çəkilib. Bəs sual verə bilərsiniz ki, Azərbaycanda fotoqrafiya nə zamanla başlayıb və Azərbaycanda ilk fotoqraf kimdir? Bilinən Azərbaycanın ilk fotoqrafı Mircavand Axundzadədir və Mircavand Axundzadə ilə bağlı Mənim Ağqara Dünyam adlı film çəkilib. O filmə baxmağı sizə tövsiyə edirəm. Ən azından Azərbaycanda fotoqrafiya haradan başlayıb və kim tərəfindən başlayıb və necə davam edib, bununla bağlı kiçik də olsa məlumatınız olacaq. Foto zamanın bir dilimidir. Çəkilən hər bir foto gələcəkdəki keçmişin bələdçisidir. Bəs görəsən, bu söz nəyi əks etdirir? Bu da o deməkdir ki, necə ki, Qobustanda, qayalıqlarda insanlar öz ovlarını fotolarla təsvir etmişdi, eyni ilə də bu gələcəkdə də davam edir və insanlar hər şeyi fotolarla yadaşda saxlayır. Və bu da o deməkdir ki, fotoqrafiya çox böyük bir sənətdir. Və bu sənəti sənət kimi saxlamaq məhz biz fotoqrafların işidir. Fotoqrafiyanın gücünü bəs biz hardan bilirik? Fotolar hər zaman dünyanın səmtini dəyişmək bacarığına malik olub. Buna misal olaraq Kevin Carter'ın ac quzğun və uşaq fotosunu göstərə bilərəm. Kevin Carter Pulitzer mükafatı qazanmış bir fotoqrafdır. O, aclıq və səfaləti çəkmək üçün Afrikaya yollanır. Və o səfərləri zamanı böyük bir çöllüyün ortasında bir uşağı və onun yanında onun ölməyini gözləyən bir quzğunu görür. Və bu fotonu çəkdikdən sonra bu foto ictimaiyyətdə və mediada çox geniş yayılır. Və insanlar Kevin Carter'ın həmin uşağa kömək etmədiyini düşünərək onu sıxışdırmağa başladılar. Cəmiyyət tərəfində böyük narazılıq yarandı. Və insanlar həqiqətən də Kevin Carter'ın həyatında böyük bir mənfi aura yaradırdılar. İnsanların bu fikrinə və ön yargısına dözə bilməyən Kevin Carter intihar edir. Lakin bu fotoya görə Afrikaya çoxlu sayda yardımlar olunur. Bəzən bir insanın ölümü milyonlarla insanın həyatını xilas edir. Və ona görə də fotolar həyatın ritmini dəyişə biləcək gücə malikdir. Yaxşı, fotoqrafiyadan danışdıq, bəs görəsən kamera nədir? Ümumiyyətlə, kamera necə yaranıb? Təsəvvür edin, böyük bir qaranlıq otağın içərisindəsiniz. Və bu qaranlıq otağın içərisindən sadəcə kiçik bir dəlik var. Və bu dəlikdən içəri işıq düşür və bu işıq qarşıda hansı mənzərə varsa həmin işığı əks etdirir. Tərs şəkildə eyni çöldə görsənən mənzərə sizin arxanızdakı həmin o boşluğa yansıyacaq. Fotoqrafiya həqiqətən də çox maraqlıdır. İşığın qırılması ilə çöldəki mənzərə necə içəri rəngli olaraq düşür? Bunu təbii ki, özünüz də təcrübə eləyə bilərsiniz. Yəni ki, pinhole kamera, internetdə pinhole kamera yazaraq öz kameranızı da evdə düzəldə bilərsiniz. Bəli, yanlış eşitmirsiniz. Evdə də öz kameranızı yarada bilərsiniz. Hətta lentlə həmin çəkdiyiniz fotonu yaddaşa belə vura bilərsiniz. Fotoqrafiyanın keçmiş tarixinə baxdıqda necə yarandığını tam olaraq aydın şəkildə görmək olur.
Fotoqrafiya əslində rəssamların hansısa bir mənzərini üzərinə basıb çəkmək üçün istifadə etdiyi bir metoddan irəli gələn bir sənət növüdür. Bəli, yanlış eşitmədiniz. Qarşıda qoyulan bir mənzərini çəkmək üçün rəssamlar fotoqrafiya deyil də kamera obskura, yəni qaranlıq otaq deyilən bir vasitə ilə həmin qarşıdakı mənzərini kopyalaya bilirdilər. Yəni, belə deyim, rəssamların istifadə etdiyi bir metod artıq böyük bir sənətə çevrilib. Kameralar özləri isə iki hissəyə bölünür. Analog kameralar və yaxud da dijital kameralar. Analog kameralar single lens reflex, obyektivi dəyişilə bilir, lentli kameralar. DSLR isə obyektivi dəyişilə bilir, DSLR yazılır. DSLR isə obyektivi dəyişilə bilən dijital kameralar deməkdir. Dijital kameralar isə özü-özlüyündə iki hissəyə bölünür. Aynalı kameralar və aynasız kameralar. Biz təbii ki, sizinlə aynalı və aynasız kameraların fərqindən də danışacağıq. Təbii ki, aynalı kameralarımızın içərisində məhz adı üstündə aynamız var, yəni güzgümüz var. Onun arxasında pərdə var, onun arxasında isə sensorumuz var. Və biz bu kadrları görə bilməyimiz üçün, yəni ki, obyektiv qarşıdadır, amma bizim baxdığımız yer biraz yuxarıda olduğuna görə pentoprizma var. Yəni ki, bizim o gördüyümüz görüntünü, işığı qırıb bizim gözümüzə göstərən kiçik bir prizmamız var. Yəni, kameramız əslində çox sadə bir məntiq ilə işləyir. Şəkili çəkdiyimizdə obyektivimizin içərisində süzülən işıq aynamıza çarpır və yuxarıdan pentoprizma vasitəsilə bizə görsədir. Biz düyməni bastıqda, shutter düyməsini, yəni çəkim düyməmizi bastıqda isə ayna qalxır, pərdə qalxır və sensorumuz həmin qarşıdan gələn işığı və qarşıda gördüyü mənzərəni yaddaşa vurur və sonra pərdə bağlanır, ayna bağlanır və bizim şəklimiz emal olunmuş olur. Yəni, kameramızın əslində çox sadə bir məntiqi var. Eyni ilə lentli kameralarda da eyni məntiqli, onlarda da eynən ayna qalxır, pərdə qalxır və arxada gördüyümüz sensor əvəzinə sadəcə işığa həssas lentlər var, hansı ki, bildiyiniz kimi əvvəlki lentlərlə çəkilişlər edirlər və işığa həssas lentlərin üzərində işığa həssas duzlar var və o duzlar həmin qarşıda görünən mənzərəni həmin lentin üzərinə həkk eləyir və biz artıq o lenti sonra yuyaraq müəyyən proseslərdən keçərək şəklimizi əldə etmiş oluruq. Yəni, əslində, kameramızın məntiqi çox sadədir. Amma ümumiyyətlə, kameramızı tam olaraq kəşf eləməyimiz bizim üçün həqiqətən də çox vacib məsələdir. Yəni, üzərindəki düymələr nə işə yarayır? Çünki dövr inkişaf elədikcə, texnologiyalar da inkişaf edir və lenslərimiz, kameralarımız durmadan yeni funksiyalarla gəlir. Və bu yeni funksiyalar bizə çəkiliş üçün böyük şanslar yaradır. Ümumiyyətlə, kameramızın məntiqi insanla, insan bədəni ilə çox yaxındır. Bu da nə deməkdir? Təbii ki, mən sizə başa salacağım. Obyektivimiz insan gözüdür, pərdəmiz gözümüzün üzərindəki kipriklərimizdir, gözümüzün üzərindəki kiprik qapaqlarımızdır, beynimiz isə sensordur. Yəni, biz kadrı görürük obyektivlə, yəni gözümüzlə görürük. Görünüş kimi, eyni fokus məsafəsi burada da var. Yəni ki, biz gözümüzü tutduqda arxa planı olur. Eyni ilə sensorumuz vasitəsilə beynimizdə kadrlar tərsinə çevrilir. Bildiyiniz kimi, insan da dünyanı, yəni hər şeyi, gördüyü hər şeyi tərs görür. Sadəcə beyin vasitəsilə həmin gördüklərimiz düzgün şəkildə bizə yansıyır. Yəni, insan gözü və kamera arasında heç bir fərq yoxdur. Eyni ilə kameramızda görüntünü tərsinə görür, sadəcə sensorumuz onu düzgün şəkildə fırladaraq bizə göstərir. Əziz dostlar, indi isə mən sizə sensorlarımızdan danışacaq. Sensorlarımız ümumiyyətlə iki tip olur. CCD və CMOS. CMOS sensorlar hal-hazırda bizim işlətdiyimiz çoxlu DSLR və SLR kameralarda özünə yer tutub. Amma CCD sensor daha keyfiyyətli bir sensordur. Bəs nəyə görə keyfiyyətli və daha yaxşı işıq alma bacarığı olan sensoru işlətmirlər kamera şirkətləri? Çünki CCD sensor həm çox baha başa gəlir, həm də ki, çox enerji tələb eləyir. Və bu da əlbəttə ki, kamera şirkətlərinin baş eləyə bilmədiyi bir problemdir. Yəni, çox enerji itməsi təbii ki, fotoqrafçında heç də müsbət bir hal deyil. CMOS sensorlar isə ondan heç də geridə qalmır təbii ki. CMOS sensorlarda bizim istifadə etdiyimiz kameralar demək olar ki, əksəriyyətinin içərisində var. CCD sensorlarda təbii ki, kameralar var və mən onun da siyahısını aşağıda yerləşdirəcəm. Siz hansı kameralarda CCD sensor, hansı kameralarda CMOS sensor olduğunu özünüz kəşf edə biləcəksiniz. Və əziz dostlar, beləliklə biz ilk dərsimizi sona çatdırırıq. Növbəti dərsimizdə görüşənədək.